Yalançı çoban. Uçqardağ kəndində bir çoban yaşayırdı. O hər gün səhər kənd cəmaatının qoyun quzusunu yığıb otarmağa aparır, bütün gününü qoyunlarla keçirirdi. Bir gün çoban həmişəki kimi sürünü otarırdı. O çox darıxırdı. Ətrafda kəlmə kəsməyə bir adam yox idi. Qoyunlar da danışa bilmirdi ki, onlarla söhbət edəsin. Axırda çoban qərarə gəldi ki, kənd cəmaatı ilə sərəfət etsin. Kəndin yaxınlığındakı təpənin üstünə çıxıb var gücüylə qışqırdı. Ay cəmaat, köməyə gəlin, sürüyə canavar girib. Kəndlilər onun səsini eşittilər. Kimisi əlinə yaba, kimisi də balta alıb otlağa tərəf qaçdı. Gəlib gördülər ki, canavar sad yoxdur. Çoban çomağını əlinə alıb, "Azadtdım, azadtdım" deyə deyə oynamağa başladı. Adamlar başlarını bulayıb narazı halda kəndə qayıtdılar. Aradan bir neçə gün keçdi. Bir gün axşamüstü yenə təpənin başından çobanın səsi gəldi. "Ay aman, imdad! Canavar qoyunu apardı." Adamlar yenə də əllərini keçəni götürüb təpənin ot ayına qaştılar. Çoban yenə gülə-gülə onları lağa qoydu. Bir müddət də keçdi. Günlərin bir günü çoban yenə qoyunları otarırdı. Birdən meşədən üç canavar çıxıb sürüyə hücum etdi. Başladılar əllərinə keçən qoyun quzulu parçalamağa. Çoban gördü ki, canavarlarla bacarmayacaq kəndi tərəf qaçıb qışqırmağa başladı. Ay cəmaat, qoymayın, canavar sürünü qırıb qurtardı. Kənd cəmaatı həyət bacada öz işi ilə məşğul idi. Adamlar səs gələn tərəfə baxdılar. Ancaq heç kim yerindən tərpənmədi. Onlar artıq çobana inanmırdılar. Beləcə canavarlar sürünün axırına çıxdı.